təntiməyin, tələsməyin, çaşmayın. Yerli yersiz həddinizi aşmayın. Qazan gəlib qaynamamış, daşmayın. Yoldaşımız səbir, dözüm olacaq. Bugün sabah dünya bizim olacaq. Vaxt Təbrizin, dünya ərkin dünyası. Yol Tanrının, haqqı dərkin dünyası. Əvvəl axır dünya Türkün dünyası. 3 gün, 5 gün gecim tezim olacaq. Bugün sabah dünya bizim olacaq. Şəhid verin, qurban verin, can verin. Cansızlara şah damardan qan verin. Gəmi kimi sahillərə yan verin. Müjdəçilər düzüm düzüm olacaq. Bugün sabah dünya bizim olacaq. Düşmən məni düz düşünməz, çaş anlar. Haq sözümü qaya duyar, daş anlar. Qayıdacaq Çin səddini aşanlar. Tarixlərə təzə sözüm olacaq. Bugün sabah dünya bizim olacaq. Keçidlərdə ocağımız səngidi. Yoxuşlarda nəfəsimiz təngidi. Tarix biraz haq sözündə ləngidi. Həqiqətlər çözüm çözüm olacaq. Bugün sabah dünya bizim olacaq. Yeni düzən, yeni mizan qurandır. İlk andımız, son andımız Turandır. Soraq verən Peyğəmbərdir, Qurandır. Nə yozulsa xeyrə yozum olacaq. Bugün sabah dünya bizim olacaq. Qovuşacaq bölünənlər, bölgələr. Nurlanacaq qaranlıqlar, kölgələr. Dinlənəcək Oğuz xanlar, bilgələr. Türkə səcdə, Türkə təzim olacaq. Bugün sabah dünya bizim olacaq. Bugün sabah dünya Türkün olacaq.